Bəli, artıq Mağara Media kanalında hava proqnozunu verəcəm. Onsuz da İlham Əliyev, Mehriban Əliyeva hava buraxır. Sözün əsl mənasında bütün Azərbaycan vətəndaşı da oturub onların hava buraxmağına baxır. Üstü örtülü dedim, yəqin ki başa düşdünüz də nə buraxırlar. Bəli, bütün sosial şəbəkələrə girirsən, görürsən Mehriban Əliyeva vəsvəsindən istifa verib. Adam deyir ki, görəsən bu prezidentlikdən, vitse prezidentlik vəsvəsindən istifa verib. Açıb görürsən ki, Mehriban Əliyeva UNESCO-nun sülh məramlı nümayəndəliyindən, sədirliyindən istifa verib. Pişmiş toyuğun gülməyə gəlir. Bilirsiniz Mehriban Əliyeva nə deyib? Deyib ki, Qarabağdan azad olunmuş torpaqlarımızda işin razqar vaxtıdır. Orada otellər, məişə plantasiyaları salacam. Vaxtım yoxdur artıq mən UNESCO-nun sülh məramlı səfiri olum. Mən öz biznesimlə məşğulam. Onsuz da hər birimiz bilirik ki, Ucaamonun ətrafında birləşib Əliyevlər, hal-hazırda isə Paşayevlər Azərbaycanı Paşa Holdingə çeviriblər. Sığorta şirkətləri bunlarda, bank sistemi bunlarda, Sokara Nəzarət Mehriban Əliyevada, Təhsil Mehriban Əliyevada, İdman Mehriban Əliyevada, gözləri doymur ki, doymur. Neyinir Mehriban Əliyeva UNESCO-nun sülh məramlı səfiri olsun? Prezidentin köməkçisidir, prezidentin arvadıdır. Azərbaycanı talan edirlər. Bax belə, qoy onlar da hava proqnozunu elə versin, mən də belə verim. Bəyənin, paylaşın Azərbaycan vətəndaşı. Bilin ki, 30 ildir Əliyevlər, indi isə Paşayevlər mənim, sizin övladlarımızın haqqını yeyirlər. Özləri oliqarx həyatı yaşayır. Onların təyin etdiyi milli olmayan millət vəkilləri, nazirlər, hər birisi oliqarx həyatı yaşayır. Bahalı villaları, maşınları, nəvələrinin belə baxıcıları, nyankaları, övladları Avropada təhsil alırlar, villa Avropaları, deməli Londonu, Dubayı özəlləşdiriblər, prezident və onun ətrafı. Azərbaycan vətəndaşı isə sən və mən azından gün orta dururuq. Bəyənin, paylaşın, Mehriban Əliyeva UNESCO SESESCO-nun sülh məramlı vəsfəsindən istifa verib. İşin razqar vaxtıdır. Yaxşı pul qazanırlar. Bəli, nə qədər ki Əliyevlər, Paşayevlər var, onlar tox, Azərbaycan vətəndaşı isə az olacaqdır. Sizlə mən, Elşad Məmmədov. Görək, bu Ucaamon aksiyası nə vaxt dayanacaqdır Avropada? Yəqin bilirsiniz, Brüsseldə aksiyamız oldu. Aşmanın qarşısında aksiyamız oldu. İsveçrədə aksiyalar davam edir və edəcək. Pozulmuş haqlarımız bərpa olunmayacaq. Ucaamon aksiyası hər bir Avropa ölkəsində davam edəcək və bunun şahidi olacaqsınız. Bəyənin, paylaşın, ömür insana bir dəfə verilir. Kölə kimi yaşamayın. Neft gəlirlərimizdən, sokar gəlirlərimizdən, qızıl yataqlarımızdan, azad olunmuş Qarabağdakı torpaqlarımızdan hər birimizin haqqı var. Bunlar Əliyevlərin, Paşayevlərin olmalı deyil. Sizlə mən Elşad Məmmədov.